Bugün səhər saatlarında Ələt-Astara avtomobil yolunun Salyan rayonundan keçən 72-ci kilometrində ağır yol nəqliyyat hadisəsi baş verib. Məlumata görə, Şirvan şəhərində yeni yetmə güləşçiləri Cəlilabad şəhərində keçiriləcək yarışa daşıyan Mercedes Vito markalı 90 SL765 dövlət nömrə nişanlı mikroavtobus idarə etməni itirərək aşıb. Hadisə nəticəsində avtomaşında olan 11 yaşlı güləşçi dünyasını dəyişib 7 nəfər müxtəlif xəsarətlər alaraq Salyan rayon mərkəzi xəstəxanasına yerləşdirilib.